Ermənistan işğal etdiyi Kəlbəcər rayonunda qətlə yetirdiyi Azərbaycan vətəndaşı Həsən Həsənovun meydini geri qaytarmağa hazır olduğunu bəyan edib. Bu barədə Ayn Express erməni mətbuatına istinadə məlumat yayıb. Məlumatda qondarma Dağlıq Qarabağ Respublikası adından edilən açıqlamada Ermənistanın Həsən Həsənovun meydini Azərbaycana verməyə hazır olduğu söylənir. Beynəlxalq Qırmızı Xaç Komitəsi Həsən Həsənovun Qarabağda dəfn olunduğunu açıqlamışdı. Qaçqın və məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov isə məsələyə münasibət bildirərkən müxbirimizə demişdi ki, meyitləri əsil qalanların ailələrinə də hökumət köməkliyi edəcək. Tapşırığını verir ki, aidiyyatı bizim büyük mühafizə organlarına hamı məşğuldur məsələyə, bilin. Hamı məşğuldur. Ona görə bu məsələyəni çox da toxunmaq lazım deyil, çox da qızışdırmaq onları lazım deyil, əksinəmiz üçün onlara ziyan da vura bilərik. Və Azərbaycan Prezidenti mənə tapşırıq verib, onların ailələrinə də müəyyən köməklilər olunacaq, olacaq, hətta da belə ev təminatı məsələsi də baxılacaq. Yəni o olunacaq da, sadəcə gözləri görə hələ bu proses necə gəlir, nə idi, çalışıb gətirməli.